Son dəqiqə, gözünüz aydın Azərbaycan. Daha bir rayonu işğaldan azad etdik. Xəbərə başlamazdan əvvəl videonu like edin, hər kəs görsün. İndi isə keçək xəbərə. Rəsmi açıqlama verildi. Cəbrayıl rayonu işğaldan azad olundu. Türkiyə Müdafiə Nazirliyi rəsmi açıqlama verdi. Açıqlamada bildirilir, Böyük Mərcanlı, Maralyan və Şeybey kəndlərindən sonra Qarabağ bölgəsində əsas önəmə sahib olan Cəbrayıl rayonu bugün işğaldan azad edildi. Gözünüz aydın, artıq Cəbrayıl bizimdir. Azərbaycan Respublikası Müdafiə Nazirliyi və Cənab Prezident Ali Başkomandan İlham Əliyev hələ ki tweeti təsdiqləməyib. Amma Türkiyə Müdafiə Nazirliyi rəsmi Twitter hesabında bildirib ki, Cəbrayıl rayonu işğaldan azad edilib. Ali Başkomandanın tweetini gözləyirik. Videonu maksimum like edək ki, hər kəs görsün. Ən son dəqiq və rəsmi məlumatları öyrənmək üçün Milli Xəbər kanalına abunə olun.